Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi sosial şəbəkələrdə ölkəmizin müxtəlif ərazilərində daimi qeydiyyatda olan və faktiki olaraq yaşayan vətəndaşların da Xankəndiyə və Qarabağın digər yaşayış məntəqələrinə köçürülməsinin mümkünlüyü, bununla bağlı Dövlət Komitəsində və onun yerlərdəki nümayəndəliklərində yazılı müraciətlərin qəbul edildiyi barədə yayılan xəbərlərə aydınlıq gətirib. Bu barədə komitədən verilən məlumatda qeyd olunur ki, yayılan məlumatlar həqiqətə uyğun deyil. Dövlət Komitəsi yalnız məcburi köçkün vətəndaşlarının əvvəlki yaşayış yerinə qayıdışı məsələsi ilə məşğul olur və böyük qayıdış proqramı çərçivəsində hazırda bərpa edilən, yenidən tikilən yaşayış məntəqələrinə sakinlərin köçürülməsi aparılır. Bir daha qeyd edirik ki, Dövlət Komitəsi adından sosial şəbəkələrdə yayılan məlumatlar həqiqəti əks etdirmir.